İyulun 2-sindən 6-sına dək Azərbaycan ordusunun müxtəlif qoşun növləri, qisimləri, birlik və birləşmələrinin iştirakı ilə geniş miqyaslı hərbi təlimlər keçiriləcək. Bu barədə rəsmi məlumat yayan Azərbaycan Müdafiə Nazirliyi bildirib ki, təlimlərə 20 min nəfərə də şəxsi heyət cəlb olunacaq. Bundan əlavə 120-yə dək tank, digər zirehli texnika, 200-dən artıq müxtəlif çaplı raket, artilleriya qurğusu, yayılım atəşli reaktiv sistemlər, mina atan, 30-a dək müxtəlif təyinatlı ordu və cəbhə aviasiyası təlimlərdə iştirak edəcək. Nazirlik vurğulayır ki, kəskin-kəskən ərazi, mürəkkəb dağlıq relyef, həmçinin radioelektron mübarizə şəraitində keçiriləcək təlimlərdə qarşılıqlı fəaliyyət, qoşunların və atəş vasitələrinin idarə olunması icra ediləcək.